Sonrası şagirdler 3. sınıf İngiliz dili dersliğinin 2. dersini kesirik. Unit 1, Lesson 2, bölme 1, ders 2. Baxırıq Lesson 2'ye, yəni ders 2'ye. Birinci sualın şərtində deyir ki, What son do they begin with? Yəni burada olan şəkillərdəki sözlər hansı səslə başlayır? Və burada da sol üst küncdə i və e səslərini qeyd edib. Gəlin biz baxaq, görək ki bu e hərfi ingilis dilində necə oxunur və necə tələffüz edilir? Bunu öyrənək. Sonra isə gələk baxaq buradakı şəkillərdə olan sözlərə. İngilis dilində e hərfi iki cür oxunur. Birincisi, vurğulu açıq hecada uzun i səsi kimi oxunur. Məsələn, mi. Burada gördüyünüz kimi, baxın, burada e hərfidir. Oxunuşda isə uzun i səsini verir. Mi. Və tərcüməsi də mənə, məni deməkdir. Və ikincisi, vurğulu qapalı hecada isə sadəcə e kimi olaraq oxunur. Məsələn, hen. Baxın, burada necə e hərfidirsə, tələffüzündə də olduğu kimi qalır. Hen tərcüməsi də toyuq deməkdir. Bəs salam. İndi gəlin baxaq kitabda verilən sözlərə. Okey. Baxıram burada birinci şəkildə. Birinci şəkildə mən fil görürəm. Fil elephant olaraq oxunur, tələffüz edilir və ilk hərfi də gördüyünüz kimi e səsi oldu. İkinci burada bir uşaq görürük. Uşaq fikir verin, barmaqları ilə özünü işarə edir. Yəni demək istəyir ki, mənə, məni. Bu da ingilis dilində olacaq me. Və burada da biz uzun i səsini müşahidə edirik. Və burada da sonuncu şəkildə isə yumurta görürük. Yumurta isə egg deməkdir. Və bunun da ilk hərfi e səsi oldu. Okey, keçdik ikinci çalışmaya. Deyir ki, listen and choose the words with sound e. Yəni, burada şəkillər verilir və bu şəkillərdə olan sözlərdən hansılarının daxilində e hərfi olduğunu seçməlisiniz. İndi mən bu sözlərin tələffüz edəcəm. Dinləyin və qulaq asın. Təyin edin ki, burada verilən sözlərin hansılarının içərisində e hərfi var idi. Özünüz üçün qeyd edin. Mən də zaten tələffüz etdikdən sonra burada ekran sağ tərəfində göstərəcəm tələffüzlərini təbii ki. Deməli, öncəliklə desk, boy, ten, hen, 16. Okey. İndi hal-hazırda burada hal-hazırda ekranın sağ tərəfində həmin sözləri görürsünüz. Tələffüzləri və tərcümələri də qarşısında qeyd olunub. Deməli, birinci sözümüz desk idi, parta idi. Bunun tərkibində e səsi var idi. İkinci sözümüz boy, oğlan deməkdir və bu sözün tələffüzündə biz e səsini eşitmədik. Baxıram, ten, on deməkdir və tenin tərkibində də e səsi var. Hen, toyuq deməkdir. E səsini eşitdik. 16 dedim və bu zaman da biz e səsini eşitmədik. Keçirəm 3-cü çalışmaya. Name the pictures and choose the word with the sound e. Yəni, bizdən bu şəkillərdəki sözlərdən hansının daxilində uzun i səsinin olduğunu soruşur. Mən səsləndirim, qulaq asın. Siz seçin ki, hansı sözlərin daxilində i səsi var idi. Bed. Bed. Pen. Pen.
Mi. Mi. Okey. Bence siz artık seçiminizi de ettiniz. Aslında işitildiği üzere burada birinci ve ikinci sözlerde biz uzun i sesini işitmedik. Çünkü ne dedik? Bet. Bet çarpay demektir ve tərkibinde uzun i sesi yoktu. Sadece e sesi var idi. İkinci sözümüz pen idi. Pen qələm demektir. Ve bunun da tərkibinde uzun i sesi yok idi. Ve baxdıq sonucuda, sonucuda da mənə, məni sözü idi ki mi. Onun da tərkibinde uzun i sesi var. Belə. Keçək növbəti səhifəyə. Növbəti səhifədə 4-cü çalışma ilə başlayırıq. 4-cü çalışmada deyir ki, what sound do they begin with? Yəni bu şəkildəki verilən sözlər hansı səslə başlayır? Burada sol üst küncdə görürsünüz ki, burada bizim dilimizdə desək, H hərfi var. İngilis dilində bu hərf H olaraq səsləndirilir. Hətta gözlüyün qeyd edim. İngilis dilində bu hərf normalda H olaraq səsləndirilir. Amma biz sözlərlə birlikdə istifadə etdiyimiz zaman bunu bildiyimiz H hərfi kimi oxuyacaq. İndi gəlin nümunələrə baxaq. Nümunələrə baxdığımız zaman sizə daha aydın olacaqdır. Baxıram burada yine 4-cü çalışmaya. What sound do they begin with? Tərcümə etmişdik. Yəni burada olan sözlər hansı səslə başlayır? Okey, oxuyaq o zaman. Baxıram burada ilk şəklə. İlk şəkdə şlyapa görürəm. İngilisində şlyapa hat deməkdir. Sonra baxıram ikinci şəklə. Burada baş görürəm. Head olaraq oxunur. Üçüncü şəklə baxıram. Əl görürük. İngilis dilində əl hand deməkdir. Baxıram dördüncü şəkildə ev görürəm. Ev house deməkdir. Beşinci şəkildə isə at şəklini görürük. İngilis dilində at horse olaraq oxunur. Tələffüz edilir. Və sonuncu olaraq isə biz burada hen görürük. Hen də toyuq deməkdir. Və fikir verdinizsə, burada olan şəkillərin ortaq özəlliyi ondan ibarətdir ki, burada verilən bütün sözlər hamısı H hərfi ilə başlayır. Və hamısı da H kimi oxunur. Okey, keçdik uşaqlar 5-ci çalışmaya. 5-ci çalışmada, yəni öncəliklə mən şəkillərdəki olan sözləri tələffüz edəcəm. Siz dinləyirsiniz mənim və qərar verirsiniz ki, hansı sözlərin tərkibində H səsi var idi. Okey, dinləyin. Hand. Hen. Monkey. Fish. Doll. Hello. Okey. Məni dinlədinizsə uşaqlar. Məncə bildiniz ki, hansı sözlərdə H hərfi səsləndi. İndi gəlin buradakı sözlərə bir də təkrarən baxaq. Deməli, ilk olaraq qeyd etdik. Hand, əl deməkdir. Hen, toyuq deməkdir. Monkey. Fikir verin, monkey sözünün tərkibində h səsi yoxdur. Meymun deməkdir. Fish balıq deməkdir və fish sözünün tələffüzündə də biz h səsini eşitmədik. Doll gəlincik deməkdir və doll sözünün də tələffüzündə biz h səsini eşitmədik. Və son olaraq da biz burada hello dedik. Hello da salam deməkdir. Və təbii ki də burada h səsi işlədilmişdir. Okey. Baxıram burada 6-cı çalışmaya. 6-cı çalışma ilə üzərində verilən şəkil ilə bağlıdır. Burada deyir ki, look at the picture. Şəkilə baxın.
describe the objects in the picture. Yani şekilde olan objektleri tasvir edin. Numune verilip example. It is a horse. Bu attır. It is a nice horse. O güzel attır, güzel attır. The horse is brown. At kahveydir. It is my horse. Bu benim atımdır. Burada verilen numune kimi siz de, yani övladlarınızla birlikte numuneler yaratabilirsiniz. Yani mesela biz bilirik ki maymun monkey'di. Diyebilirim ki mesela ben diyebilirim ki the monkey is brown. Ya da onu demiyorum. Diyelim ki the doll is red. Veyahut da it is a house kimi istediğimiz kadar nümuneler yaradabilirik. Tövsiyem odur ki bu tip nümuneler daha çok yaradılsın ve bunlar hamısı danışma alışkanlığı yaradır. Ve ileride çok kömək olacaqdır. Baxıram 7-ci çalışmaya. Ha, okay. 7-də deyir ki read and remember. Oxu və xatırla. E H he B və salam. Yəni burada sadəcə bölmə ərzində, yəni dərs ərzində öyrəndiyimiz səsləri təkrarən eşitdik. Və 8-ci çalışmada deyir ki write the letters A and H. Bir də deyir ki write the words B and he in your notebook. Yəni sadəcə deyir ki E və H hərflərini öz dəftərinizdə qeyd edin və eyni zamanda da B və he sözlərini də dəftərinizdə qeyd etməyinizi tapşırır. Və salam. Bu dərsimizdən bu qədər. İzlədiyiniz üçün təşəkkürlər. Abunə olmağı unutmayın.